diqqətli olmaq lazımdır. Bax elə o günü yaxşı yadımdadır. Mən özüm avtomobil idarə edərkən tıxacda az qalan maşınımı cızacaqdı. Maşınımın o rəngini aparacaqdı özündən. Bir motosiklet gəldi, keçdi. Keçib hələ bir sonra da mənə belə eləyir ki, yəni niyə siqnal verirsən? Niyə səs ucaldandan istifadə edirsən? Yəni mən neyliyim? Yəni yaxşı gəl otur, boynuma çıx, səni mən aparım. Aç qapını, gir motosikletindən, otur yanımda maşında. Yəni, diqqətli olmaq lazımdır, dostlar. Allah kömək olsun o motosiklet sürücüsünə də. Bəli, amma yəni, diqqətli olmaq lazımdır. Lazım olan... Ələxsus, çox üzr istəyirəm, ələxsus küləkli havalarda. Elə avtomobil idarə edənlərə də özümüzü tutaq ki, yolda motosiklet idarə edən gördünüzsə, bir motosiklet gördünüzsə, onu küləkdən qoruyun. Bilirsən də, o motosikleti iki avtomobil ya qabaq tərəfdən, ya yan tərəfdən ortada getməsinə şərait yaradanda ona külək təsir eləmir motosikletə və onun aşma riski minimuma enir. Dəstək olun. Evin tikesin. Tıxaçda və yaxud da ki, adam harasa tələsəndə motosiklet ayında olur ki. Amma dostlar və Murad, sən haqlısan. Motosikletlər o qədər çalışırlar ki, tez əraziyə, lazım olan əraziyə özlərini yetirsinlər deyə nə avtomobilə baxırlar, nə piyadaya baxırlar. Elə yəni, çətin durumlarda mən özüm də yəni, sürücü olduğum üçün bunun dəfələrlə şahid olmuşam ki, yalnız özlərini düşünürlər, amma düşünmürlər ki, qəza baş verəndə sürücü günahkar olacaq. Əks halda, bax, belə ürək ağrıdıcı məqamla, hadisə ilə üzləşə bilərsiniz. Əziz motosiklet sürücüləri. Əksəriyyəti də motosiklet sürücülərinin o çatdırılma xidmətində çalışırlar. Bəli. Ona görə də düz indi belə tənqid eləyirik, belə hara gəldi sürürlər, keçirlər. Amma bir məsələ də var ki, onlar pul qazanmaq üçün tələsirlər. Amma tələsməyin, nə pul üçün, nə də başqa bir şey üçün. Həyatda qalmaq üçün səbirlə addım atmaq lazımdır. Bu motosikleti səbirlə sürməlisiniz. Tələsmək adamı ölümə də aparıb çıxardır. Bəli.